Salam əziz izləyicilər. Bugünkü gün sizinlə yeni uğurlu nəticələrlə biri ilə paylaşmaq istəyirəm. Bugünkü üçün sizə təqdim edirəm Nina Timofeyevnanı. Nina Timofeyevna 3 ay öncə təxmini bizə iki gözündə görməsinin kəskin zəifləməsi ilə müraciət eləmişdi. Və müraciət edərkən Nina Timofeyevna 50 il arabasında bizə gətirildi və əvvəlcə Nina Timofeyevna sağ gözünü, sonra isə sol gözü əməliyyat olundu. Və bugünkü üçün şükürlər olsun ki, Nina Timofeyevna məni sevindirərək artıq özü gəlir, özü təkrar baxışa gəlir və istəyərdim ki, Nina Timofeyevna bugünkü üçün öz fikirlərindən, öz təəssüratlarını bölüşsün. Уважаемые граждане, которые не видят глазами, плохое зрение, я обращаюсь к вам. Вы, пожалуйста, сразу идите к врачу. Меня мой зять привез на коляске к врачу. И врач Руслан Миалим, он очень хороший. Он мне сделал глаза. Сперва один глаз, потом второй глаз в скорости. Я сейчас вижу, как будто бы на свет народилась. Я такая благодарная ему. Дай Бог ему здоровья и жить до 100 лет. Вам советую всем, не тяните, идите, пока врач назначит вам, какое время делать, и вы сделаете, и будете потом меня вспоминать. Əziz izləyicilər, bu videonu sizə təqdim etməkdə məqsədim, əgər görməniz kəskin zəifləyirsə, mütləq həkimə müraciət etmək lazımdır. Və əgər vaxtında katarakta və yaxud mirvari suyu əməliyyat olunmazsa, bu fəsadlara gətirib çıxarda bilər. Bunun fəsadlarından biri də ikincili glaukoma və yaxud qara sudur ki, görməni geri qayıtmaz, alır və körlüyə gətirib çıxardır.